Yuxuda şəffaf suyla dolu səhən görmək o deməkdir ki, sizin var dövlətiniz özünüzdən daha çox hörmət qazanacaq. Bir çox vəfalı dostlarınız sizi sevindirmək və sizə faydalı olmaq üçün birləşəcəklər. Yuxuda boş səhənglər görsəniz, hərəkətləriniz dostlarınızı hürküdərək onların sizdən uzaqlaşmağına səbəb olacaq. Yuxuda sırıq səhənglər görmək xəstəlik və işlərdə uğursuzluğa işarədir. Yuxuda səhəngdən çaxır içmisinizsə, bu, sağlamlıq və cəmiyyətin bütün təbəqələrində yaxşı qarşılanacağınıza işarədir. Yuxuda səhəngdən dadsız içki içmək, məyusluq və ümidlərinizin boşa çıxmağı ilə nifrət hissi yaşayacağınıza işarədir.